Ramazan ayının 9-cu gününün duası. İlahi, mənə bu gün öz geniş rəhmətini qismət et və məni aydın qüdrətli dəlillərinlə hidayət et. Məni öz mərhəmətinlə istədiyin əməllərin hamısını müvəffəq et. Ey istəklərin yüksək arzusu! İftar duası. İlahi, səndən ötürü oruç tutdum, verdiyin ruzi ilə iftar açdım və sənə təvəkkül etdim, bağışlayan və mehriban Allahın adı ilə. Ey hüdudsuz bağışlama sahibi, mənim günahlarımı bağışla. Əziz dostlar, Bakı vaxtı ilə 10 aprel 2022-ci il tarixi üçün imsak 04:42, iftar isə 19:28 radələrinə təsadüf edəcək. Allah tutduğunuz orucu və dualarınızı qəbul etsin. Amin.